Mən 3 tane yetimə baxıram, 49 manat 50 qəpiklə Azərbaycan kimi ölkədə varlı dövləti olan ölkədə uşağa baxmaq olar. O bizim nazirlərin, deputatların bir dənə çayının puludur, bir stəkan çayının puludur. Ona uşağa baxmaq olar Azərbaycanda. Xaçmaz sakini Həqiqət Məmmədova, Dövlət Sosial Müdafiə Fondunun sədri Səlim Müslümovun aprelin 10-da fondun Xaçmazdakı şöbəsində qəbul keçirəcəyini eşidər-eşitməz səhər saatlarından binanın qarşısını zəbt etmişdi. Şikayəti təqaüd aslığından idi. Hərçənd müsahibimin təqaüd verən bir qurumun ən yüksək vəzifəlisinə üzbəüz edəcəyi şikayətinin müsbət nəticəsinə elə də ümidi yox idi. Azərbaycanda heç kim şikayətinə baxılmır. Sadəcə o sözlədir, yazırlar, bax, çıxıb gedirlər. İnanım yoxsa ona görə gəlmişəm ki, qoy dərdimi səhər, biz olaraq televizorda görürük də, belə canlı surətdə görmürük. Görək canlı surətdə biz problemimizi deşək, eləyərlər mi? Fond sədrinin qəbuluna bir qucaq gili güzarla gələnlərdən biri də Baba Vüsalov idi. Onun da şikayəti təqaüddən idi. Babana bilmirəm atam. 44 manat mənə sosial müavinət verir. Aha. 6 baş ailəyəm. Nəfər deyirlər, qaz pulunu, su pulunu, işıq pulunu çatdıra bilmirəm. 100% 20 manat işıq pulu, nə bilim, 30 manat. Qaz pulu mən hardan gətirim çatdırım? Mənim yeməyim də lazımdır. Xaçmaz, Quba, Qusar, Siyəzən, Şabran rayonlarından olan təqaüdçilərin şikayət və təkliflərini dinləməyə gələn Dövlət Sosial Müdafiə Fondunun sədri Səlim Müslümova, işıqdan, sudan, qazdan, ünvanlı sosial yardımdan, işsizlikdən şikayətə gələnlər də vardı. Dəhlizə toplaşanlar dərdlərini məmura çatdırmaq üçün qapıdan içəri keçməyə can atır, qarşılarını kəsən fond işçiləri isə fond sədrinin yalnız adiyyəti üzrə şikayəti olan şəxsləri qəbul etdiyini deyirdi. Az qala əməli başlı qarşı durma yaranmışdı. Sosial su qeytimdir la. Qanunu yaxşı bilirəm. Mən qanunu yaxşı bilirəm. Ən böyük bizim dəri şey imma pulumuz yoxdur. Saat 11-də başlanan qəbulda əsas şikayətlər təqaüdlərin azlığından, xahişlər isə onun artırılması ilə bağlı oldu. Mən ikinci qrup. Özüm də 28 günlük yoxdur, son itkinlik. Burada 30 il yazılıb, 30 il stajınız var. 30 il stajınız. Bu mənim üçün 148 manat alır. Düz, 148 manat, 149 manat. Bu da alıram. İndi xayiş edirəm ki, əgər mümkünsə mən ayrıca mənim üçün çatmaq. Bu bayaq qazdan, qursundan düşdü. Bu bizim borcumuzdur. Yandırılır, verməli, elini dövlətə gedəcək. Mənim burada şikayətim odur ki, bir kömək edin, mən xayiş edirəm. Valla bu yaxınlarda Allah qoysa gözlənilir. İndi biz yəqin ki, bu ay, növbəttə ay cənab prezidentə hesablamalarımızı təqdim edəcəyik və baza hissəsinin artırılması barədə cənab prezidentin yəqin ki, çıxaracağını qərar olacaq və baza hissəsinin 15-20% artımı gözlənilir. Amma mən baxıram 30 ilə görə sizə düpbəcədüsü hesab edirəm, çünki 30 Qəbuldan sonra Azadlıq Radiosuna müsahibə verən Səlim Müslümov səslənən bəzi şikayətlərlə bağlı hüquqşünaslarla müzakirələr aparılacağını dedi. Müəyyən qədər məsələlər var stajın təsdiq olunması ilə bağlı da ən çox bu hallar idi. Yəni, çünki insanlarımızın keçmiş dövrə aid stajları var ki, o stajlar əmək kitabçasında yoxdur. Arxivdə də təsdiq olunmur, amma adamlar müraciət edirlər ki, biz işləmişik. Müvafiq məsələtlər verildi. Bəzi hallarda konkret qərarlar qəbul olundu. Arxivin arayışı əsasında pensiyanın yenidən hesablanması barədə tapşırıqlar verildi. Aprelin 12-sində isə vətəndaşları qəbul edib şikayət və təkliflərini dinləmək üçün Şimal bölgəsinə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Füzuli Ələkbərov gələcək.